Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanda 2-ci Milyoner məhəlləsində ümumi 1,1.5 sotda inşa olunan 4 otaqlı həyət evi ilə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Tam təmirlidir. Kombisi var, kupçası da var. Tam mülkiyyətdir, ipotekaya da yararlıdır. Qonaq otağından keçirik. Dəhliz sistemidir, göstəririk bax belə. Sol tərəfdə mətbəxi var. Sağda ha, kiçik yataq otağı, uşaqlar üçün nəzərdə tutulub. Sanitar qovşağıdır, tam təmirlidir. İkinci yataq otağıdır. Tam təmirlidir. Bu da üçüncü yataq otağıdır. Gördüyünüz kimi 4 otaqdan ibarətdir. Tam təmirlidir. Bu da həyətidir. Göstəririk həyətini də. Darvazası var. Maşın, bir maşın girir həyətinə. Yerləşdiyi yer Xırdalanda 2-ci Milyonerlər məhəlləsində 1.5 sotda inşa olunmuş 4 otaqlı həyət evi. Kupçası da əlində, tam mülkiyyət. İpoteka yararlıdır. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.